Birinci vitse prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Novruz bayramı münasibəti ilə az təminatlı və digər həssas kateqoriyadan olan ailələrə ərzaq sovqatları çatdırılıb. 100 min ailəyə baş çəkilərək onlar üçün bayram süfrələri təşkil edilib, hədiyyələr verilib. Sovqatların ailələrə çatdırılması mövcud karantin rejiminin tələblərinə əməl olunmaqla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Regional İnkişaf İqtisadi Birliyinin könüllüləri dəstəyi ilə həyata keçirilib. İlham Əliyevə, yoldaşı Mehriban xanımımıza təbrik edirəm bayram münasibəti ilə. Allah xoşuna çıxarsın onları.